Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ukrayna Məhkəməsi Azərbaycan vətəndaşı, 2-ci Qarabağ müharibəsi veteranı Misir Qasımlı və onun dostu Sübhan Quliyeva hökm oxuyub. Sfera Az xəbər verir ki, dünən keçirilən məhkəmə prosesində onlar adam uğurluğu, xülqanlıq və silah saxlamaqda təqsirləndirilərək 8 il azadlıqdan məhrum ediliblər. Qeyd edək ki, 29 yaşlı Misir Qasımlı vətən müharibəsində iştirak edib. O, Kəlbəcərin azad olunmasına görə medal ilə təltif olunub.